Hər vaxtınız xeyir. Qərbi Azərbaycan xronikasının növbəti buraxılışı efirdədir. Müsahibimiz Elmi Araşdırmalar İctimai Birliyinin sədri, hərbi-siyasi ekspert Telman Qasımovdur. Xoş gəlmisiniz. Xoş gördüyüm. Siz İrəvanda doğulmusunuz, orada təhsil almışsınız. Uşaqlıq və yeniyetməliyinizin keçdiyi o yerləri necə xatırlayırsınız? 1971-ci ildə İrəvan şəhərində doğulmuşam. Əslən kökən hamı bizdə, tamamilə həm ata tərəfdən, həm də ana tərəfdən köklü İrəvanlılarıq. Təbii ki, mənim orada doğulu və 17 il yaşama həyat keçirdiyim o dövrlər mənim həyatımın ən xoş və belə deyək də ən şirin anlarımdır. Təbii ki, İrəvan şəhərində doğulub böymək, onun bütünlüklə o e, tam abu havasını yaşamaq, e, onun orada oxuyub məktəbə getmək, e, daha sonra yeniyetməlik o dövrümü yaşamaq mənim üçün e, o xatirələr Nə heç bir zaman unudulacaq bir xatirələr deyil. Təbii ki, İrəvan şəhərində doğulmuşam o təvəklüklə o İrəvanın öz bilirsiz ki İrəvan çox da elə böyük bir şəhər değildi. Yəni təvəklü o şəhərin həm dəlmə bağları, həm dərə bağları, Dərəkənd, Təpəbaşı məhəlləsi, o gedən mənim üçün əziz olan o məkanlar var ki, bunlar təvəklüklə mənim xatirələrimdə xoş bir xatirələr kimi yenə də qalmaqdadır. O adını çəkdiyim təvəklü o dərələr, o bağlar, o Zəngəçayının kənarında, o sahillərindəki olan o gözəllikləri mən yaşa uşan və bütünlüyə bax bu ərazilər, bu yerlər hamısında da ə, həmin o müsəlmanlar, Azərbaycan türklərinin məskəni olubdu, bağları olubdu. Sonradan təbii ki, ermənilər o bağları getdikcə yavaş-yavaş Azərbaycanlıların əlindən aldılar, bəhanə elədilər ki, ə, dövlət balansına keçiriləcəkdir ə, və o bağlar getdikcə demək olar ki, illi türk müsəlman əhalisinin əlindən alındı. Ona görə də Həmin İrəvanda böyüdüyüm o gözəl çağlar, günlər, o gözəl onun o məkanlarını mən e, bu günə qədər yenə də xatırlayıram, bəlkə də ilə e, zaman-zaman yuxumda o günləri, o yerləri görməkdəyəm. Qərbə Azərbaycan türkü olduğumuza görə, o dövrdə sizə, ümumən azərbaycanlılara qarşı ermənlərin təzyiq və təhdidi hansı formada özünü göstərib? Aydın məsələdir. Necə ki bütövlüyü ilə Qərbi Azərbaycanlılara qarşı olubsa, o münasibət İrəvanda yaşayanlara da qarşı elə olubdur ə düzdür, birəs digər bölgələrdən fərqli olaraq bura şəhər olduğu üçün mənim kədər çox bir o gedən bir üzə verməsə də, amma təbii ki, Qərbağ Azərbaycanın ə, mərkəzi olubdu, İrəvan və bütün siyasi proseslər orada cəryon etdiyi üçün ə, var idi, o yanaşmalar var idi, müsəlmanlara, Azərbaycanlı Türklərinə qarşı, xüsusən də aprel ayının 24-də bu hadisələr daha da kəskin şəkildə baş alırdı. İl boyunca, yəni bütövlüyə ilə Türkiyə qarşı, Azərbaycanlıya qarşı o yad münasibət heç olunubdur. Düzdür, mən yaşamışam ə, həmin o Komitadz küçəsində. Bütövlüyə o məhəllə hamısı ermən olubdur. Yeganə yəni, Azərbaycanlı türk ailəsi bizim ailə olubdur və biz həmişə də nümunəvi olmuşuq. Baxamından bizə qarşı çox da belə aqressiya nümayiş etmərdilər həm qonşular, həm də ki ətrafdakılardan. Amma ara sıra görürdük ki, nifrət var ümümlükdə də bütövlüklə Türkiyəyə qarşı. Məsəl üçün öndər Heydər Əliyevin Moskvada yüksək səviyyədə olması bunları çox bəlkə məhkəm qıcıqlandırırdı. Hər zaman belə onun adını çəkirdilər, narahat idilər ki, nə üçün orada olmalı də mən də gənc idim, şahidəm, yəni anlamırdım ki, pula niyə bunu belə eləyirlər. Daha sonra, daha sonra mən artıq böyəndən sonra başa düşdüm ki, buların bax bu nifrəti kinin e, səbəbi nədir? Mən həmişə axtardım ki, səbəb nədir də. Sonradan başa düşdüm ki, Azərbaycanlara qarşı olan bunların kini e, Heydər Əliyevdir. Səbəb bunlar bunu göstərdilər. Niyə vəssayət oturubdu Moskvada yüksək səviyyədə Sovetlər dövründə? Niyə Erməni yox Heydər Əliyev oturmalı idi? Komsalmon oyurduq, gedirdim hər zaman o Komsalmon tədbirlərinə. Bir gün gedəndə gördüm ki, binada politburo şəkilləri var idi belə. Təbii ki, orada uldərimizin e, şəkli ikinci şəkilli idi. Bir gün gördüm köçək şəkli götüb atıb ular yerə. Mən həmin o şəkli götürdüm, qoydum cibinə, getdim evə. Evdə e, güdüz güzgün üstünə vurmuşdum. Eee, sonra o şəkil bizim evdən itdi. İtti ya nə giden evdəkilərdən soruşdum dedilər yox ay vallah bu şəkil birdən belə itibdi evdə. Sonradan-sonradan 88-ci ildəki bax bu hadisələr başlayanda qonşumuz Loğik mədədi dedi ki, yadındamı Heydər Əliyevin də şəkilini vurmuşdun o göz gününə. Rəhbərinə dedim əlbəttə ki almışdı. Sonra evdən itdi. Dedi onu mən oğurlamışdım. Məndə də onun isə də onun oğruyub aparmışdım. Sonradan bildim ki, həmin o Lidan oğlu Lyovik də şərafson hərəkətin üzlərindəndə, amma bu ilə bu dövrə gedər, yəni o çox da piruzə vermirdi, yəni o kinini, qüdrətini, nifrətini. Amma 88-ci illərdə artıq o kinini, qüdrəti biz gördük. Çox proseslər çox oldu. Bilirsiniz, bu məsələlərdən belə gələndə ə, hər şeyə daxil elidilər. Hər şeyə Türk belə gəldi, Türk belə getdi. Qarabağımız belə oldu. Ə, hətta bir dəfə ə, bu 80 5-ci 86-cı illərə ə, təsadüf edir. Gördüm ki, məhəllədə bunlar ə, belə əllərində paketlər o poçt qutularına atırlar. Hər kəsə atlar, gəldilə bizə çatanda biz atmadılar həmin o paketi. Mən soruşdum ki, bə, bu paketdirsə bizə niyə atmadınız? Dedi bu sizə olmaz. Dedim səbəb nədir ki, olmaz da? Dedi bu Türklərə yox, oncaq Ermənlərə aiddir. Nəsə bunlar dağılandıqdan sonra həmin o paketi birini götürdüm, apardım evdə açdım, gördüm ki, bunlar müraciət eləyirlər. Həmin o Ermən xalqı müraciət eləyirlər.

ə bizim torpaqlarımız qalıbdı. Qərbi Ermənistan qalıbdı türklərin əlində. Arara dağı belə gəldi, ar Ararat dağı belə getdi. İlk dəfə mən orada Qarabağ e, oxudum ki, Qarabağ e, azad olunmalıdır, hazırlaşmalıyıq, mübarizə aparmalıyıq. Və 2 ildən sonra bu proseslər qaynayanda artıq mən başa düşdüm ki, bunlar 88-ci ildə yox, bunlar artıq 86-cı ilin əvvəllərindən 88-ci ilin hadisələrinə hazırlaşırlar. Hazırlıq prosesləri gedir. 88-ci hadisələrində elə birdən-birə oturmuşdum ki, evdə birdən gördüm məhəllədə o üzr istə, prospektdə qışqıra-qışqıra bir sürü adam gedir. Təəccüblü qaldı da biz belə şey görməmişdik xüsusiyyətlər dövründə. Çıxdım, gördüm ki, bir sürü adam gedir qışqıra-qışqıra, bağıra-bağıra ekologiya ilə bağlı qışqırırlar. Nə ekologiya belə gəldi, ekologiya belə getdi, Qarabağ belə gəldi. Həqiqətən belə şeylər ancaq ə, televiziyalarda görmüşlük ki, ə, tutalım ki, Avropada, xarici ölkələrdə belə mitinqlər olur. Sovetlərdə biz belə şeylər görməmişdik. Ya, hər kəs bir-birinə telefonla zəng elədi evlərdə ki, bu nədir? Bu nə baş verir? Təəccübləndik. Və sonra 2 gündən sonra biz bu proseslərin daha da kəskinləşməsini müşahidə elədik. Biz artıq başa düşdük ki, ə, həmin o bağrəməyan prospekti kəsildi. Ə, artıq məktəbə gedib gəlməli avtobusla nəqliyyat işləmir, elə eləmi? Pyada gedib gəlirdim məktəbə. Axundov məktəbində oxudum, İrəvanda Azərbaycanlı məktəbində 9 nömrəli. E, Getdik Artmə və gördük ki, Art məktəbə e, bulaş daşatırlar, şüşələr sındırılır, hamı quşqururlar, e, xoş olmayan ifadələr işlədirlər. Ondan sonra məktəb direktoru və müəllimlər müraciət elədillər dövlətə. Onlar e, həmin o rus qoşunlarının, əskərlərinin məktəbini aldılar, müasirə, xatiyə aldılar. Daha çox kəskin bu proseslər baş verdi. E, Sumqayıt hadisələrindən sonra daha da kəskinləşdi. Məktəbə qarşı olduqca artıq mərkəzdir də bütün Azərbaycan uşaqları. Ə, sonra eşitdi ki, məscidi məktəbin arxasında gündəliklü məscid var idi. O məscidə qarşı nə bilməsə atıblar, yandırıblar məscidi. Məktəbi yandırmışdılar bir hissəsini. Ə, bu ərəfədə də ə, bu rusiyalı Bozglyat Velishinin müxbiri Genik Varavik gəlmişdi Bakıya, Bakıdan sonra gəlmişdi İrəvana. Bu proseslər ilə bağlı ə, süjet hazırlayırdı. Eşittilər ki, Varavik gələcək məktəbə Ə, səhər. Ə, dərhal gecənin həmin o məktəbin, yanmış məktəbin bir hissəsini təmir elədilər ki, zətfan heç bir şey baş verməyib. Məgəlik Barat gəldi, gəldi orda müəllimlərlə də müsahibə aldı. Sonra müəllimə var idi bizdə orda məktəbdəki, hansı ki, həmin o verilişdə çıxış eləyir, etirazını bildirir ki, biz burada artıq yaşaya bilmirik. Uşaqları evdə çox narahatlıq, onları təhlükə ilə bağlıdır. Evlər evimizdə deyil, qapının arxasında ə, özümüzü müdafiə etməkdən ötən alətlərlə saxlamışıq, hücum edirlər və bu süjet gedəndən sonra vızqət verişində daha da kəskinləşdi. Bular başladılar artıq məktəbə hücum eləməyə, rəhmətli Sona müəlliməni axtarmağa. Və o o proseslər daha da azğınlaşdılar bunlar. Məktəbə artıq qorumanı daha da artırdılar, əsgərlərin sayını artırdılar. Amma Ümrükdə şəhərdə proseslər artıq gedirdi. Çünki saqqallılar, mitinqlər, piketlər, təkgillər başalıb gedirdi şəhərdə. Bundan sonra artıq hiss eliyirdi ki, Azərbaycanlıların evlərinin qapılarını yandırırdılar, küşələri şə sındırırdılar. Məsəl üçün məktəbimizdən müəllim və aid İsrafil müəllim məktəbin direktoru Adil Süleymanov onların evinə hücum elədilər. Rəhmətli İsraf rəhmətli İrzan müəllimi döyümüşdülər, çox pis vəziyyətdə döyümüşlər. O proseslər artıq hiss olunurdu ki, təşkil olunmuş zəncir var idi. Bu proseslər belə davam edir. Siz İrəvan şəhərinin tarixi, ümumən Qərbi Azərbaycan tarixi barədə filmlərin də müəllifisiniz. Bu filmlərdə ermənilər öz dilindən bəzi etiraflar da edirlər. Son dövrlər Erməni cəmiyyətində həqiqətləri dilə gətirənlər çoxalıb mı? Bəli, elmi-roşdamalar ictimai birliyi olaraq Ə, Azərbaycanda demək, keyri hökumət təşkilatlarına dövlət dəstək agentliyinin maliyyə dəstəyi ilə mənim 5 filmim hazırlanıbdı. 5də sırf Qərbi Azərbaycanla bağlıdırdı və İrəvanın tarixi ilə bağlıdırdı. Mən orada çalışmışam, illərlə əldə etdiyim bütün öfəkləri təqdim edirəm və həm bütün töv, o filmlərin özlərində də ermənlər də çıxış edirlər, etiraf edirlər ki, bu şəhər olubdur. Azərbaycanlılara məxsus. Bu gedən məscid olub, bu gedən karvan saraları olubdur. Bu küçə tutalım ki, Mehdi Kulxan küçəsi olubdur. Bu Zəngi çay qırağı olubdur. Tövlə dəlmə bağları Azərbaycanlılara məxsus olubdur. Və yuxdakı gedər çay ibtöyllə Azərbaycanlılar məhsullahışmış bir məhəllə olubdur. Dəmir bulaq adlanıbdır. Yəni bax e, sonda da keçdim bölgələrə, yəni rayon-rayon, bölgə-bölğə o kəndlərimizin əsl adlarına çəkirlər və çox belə məvruzca da deyirlər ki, çox şükürlər ki biz deyir burdan Azərbaycanlıları ə, çıxarda bildik və Ermənistanı boşalda bildik. Filmdə də orada etiraf edirlər ki, bizim babalarımız ə, hesab edir ki, Türkiyədən, İran'dan, Suriyadan gələn ailələrdi. Onlar gələndə ilkin deyir bura məskunlaşanda daşı daşın üstünə qoymamadılar. Onlar gördülər ki, tamamilə burada yaşaya bilməmişdilər. Onlar aldadıb gətirbilər bura və ümidlüdülər ki, onlar qayıdıb gedəcəklər yenə də gəldikləri yerə. Ona görə də nə ev tikmədilər, nə daşa daşın üstünə qoymadılar. Amma deyil sonradan deyil, burdakı Azərbaycanlıları məcbur qalddılar deportasiya eləməyə və bütünlüyə onların mülklərinə sahib oldular, qaldılar və ev eşik yaratdılar. Yəni bax bütünlüyə bax filmləki, bu filmlər ki, bu ermənlərin etirafları bir daha sübut edir ki, bunu biz yalnız biz deyil. Bu şəxslər özləri də etiraf edirlər. Düzdür, birmənalı şəkildə qəbul olunmadı. Mənə qarşı çox böyük kampaniyalar baş zadılar daha nələr-nələr yazdılar çünki qəbul edə bilmirlər. Bu reallığı qəbul edə bilmirlər, doğruluğu qəbul edə bilmirlər. Yaxşı ki mən o filmləri yükləmişdim götürəndə. Daha sonra yoxladım, gördüm ki filmlərin çoxusu yoxdur YouTube-dan yığışdırıblar. Qaldan azad olunmuş Qarabağda Şuşa Xankəndi yolunda eko fəalların keçirdiyi aksiyalarda aktiv iştirak etmişsiniz. Hətta ermənincə fikirlər səsləndirərək Rusiyalı sülh məramlarının arasında yer alan ermənnini də ifşa etmişdiniz. Həmin andan etibarən sosial media üzərindən Ermənlərin təzyiq və təhdidləri ilə üzləşmişdinizmi? Yəni? Əlbəttə, o proseslərdən sonra təzyiqlər, təhdidlər daha da artdı. Düz ona gedər çox idi. Məndə var idi, edirdilər, edirdilər. Çünki mən ə, həm sosial şəbəkələrdə, həm ümumiyyətlə civillərdə aktiv idim, yəni bu mövzu ilə bağlı. Çünki 35 ildir Qərbi Azərbaycan və Qəhrab ağ uğrunda mübarizə aparan şəxsəm mən. 35 il, yəni İrəvandan çıxıb gələndən mən Bakı şəhərinə daima bax bu proseslərin içində olmuşam. Yəni həmin o daşnakların və natsionalistlərin o millətçilərə qarşı mən daima burada fəaliyyətli olmuşam. Arxivlər var əlimdə. Mən həmişə demişəm ki, iki cür erməni var. biri baş kəsəndir, başı kəsir. biri də daş kəsəndir ki, fəhlə yazı kəsib adamdır. Əllərinin qabarığı ilə ailəsini dolandırır. Və bütövlüklə bax bu millətçi bu çıxarışlardan uzaq olan insanlardır. Əmin əmanlıq istəyirlər. Bizim onlarla nə işimiz var ki? Bizim problemimiz Bizim bax dərdimiz səhrimiz. Həmin o türkün müsəlmanın Azərbaycanın başını kəsməyə hazır olan ermənlərləndir. Buna görə də mən 35 ildə apardığım bu fəaliyyətdə görə heç də peşman deyiləm. Mən e, hesab edirəm ki, bax bu fəaliyyətimlə mən çox böyük təcrübələr topladım və bu gün də yenə də davam edir. Nəinki eko aktivistlər, hətta Rusiyada fəaliyyət göstərən kimi hökumət təşkilatları rəhbərləri və vətəndaş və cəmiyyəti olaraq hesablamışdı ki, bir gündük gedəcək, yəni sərgi edəcək, etirazımızı bildirəcəyini Volkova məktub muzovəy müraciətimizi təqdim edəcək axşamdır. Zaten Bakıya qayıdacaq. Amma sonraki proseslərdə özünüz də izlədiniz, gördünüz ki, nəgidən də Volkov dəvət etsə, nəgidən çağırışlar etsək, Volkov saymamazlıqdan gəldi və gəlib bizlə görüşmədi. Ondan sonra proseslər daha da qızışdı. Və qızışdıqca da daha da uzandı bu proseslər. Mən belə dedim ki, Qarabağda fəaliyyət göstərən Ermənistandan gələn zabitlərin xidməti dövri bitibdi. Rus qoşunları onları E, kontrakt kimin e, özlərinin tərkibinə qəbul ediblər. Yəni işləməyə, qəbul ediblər ki, işləsinlər. Çünki həm o ərazini, həm təövlüklə orayəfi bildikləri üçü fəaliyyətləri olduğu üçün onlardan istifadə etməkdən ötər. Bunu mən bilirdim. Ona görə də daim mənim gözüm axtarışdaydı. Mən axtardım deyəndə görəsən bunların içində erməni bir tapılacaq mı, yoxsa yox? Və nəhayət tapdım. Və bilirdim ona görə diqqətli idim. Yəni baxırdım və gördüm ki, 3 nəfər orada erməni köçən erməni, yəni məsuliyyətə ermən olanlar tamamilə maskalanmışdılar, belə azlar gözləri və onlar burunundan, başından, görüşlərən, baxışlarından, gözlərindən tutdum ki, bunlar ermənidirlər. Zaten erməni, ondan sonra küçkürüb gə, bunlar ermənidirlər ki. Bunlar ermənidə üzünü çevirdi, arxasını çevirdi mənə. Üzünü gör, gizlətdi bizdən. Amma nə xeyri var? O biləndə üst açılı komandirləri də çağırdıq, dedi, bunları burdan uzaqlaşdırın. Yoxsa proseslər tamamilə başqa cür inkişaf edəcək. Bunlar rus deyillər. Bunlar ermənidirlər. Gəndə baxdı üzümə üzmə, sonra getdi onları çağırdı. Nəsə dedisə, bunlar uzaqlaşdıra bildi orada. Bu yaxınlarda İrəvanda səfər etməyiniz, öz məhəllələrinizdə, evinizin qarşısında olmağınız, oradan mesajlar verməyiniz həm Azərbaycanda, həm də Ermənistanda böyük maraq doğurub. 35 illik həsrətdən sonra İrəvanı necə gördünüz? Müsbətə və ya mənfiyə doğru nə dəyişmişdi orada? Mən İrəvanda olanda ə, daha çox mənfi gördüm. Mən fikirdim çünki 35 il bundan öncə tərk etdiyimiz getdiyimiz İrəvan değildi. Dəyişikliklər var. Müsbət dəyişikliklər də var, daha çox neqativ dəyişikliklərdir. Orda gözəl çarpan. Şəhər mərkəzində bəli, nə bilməm, binalar tikilib, dəyişikliklər var, dükanlar, bahalı həyat var. Amma şəhər mərkəzindən bir az kənara çıxanda, tutalım ki, hesab edin ki, mikroayona uzaqlaşırıq demək ki, həyat tamamilə fərqlənir. Yəni həyat tamamilə dəyişiyikdir. Şəhərdəki, o kənardakı olan həyatın arasında böyük bir uçurum var. Yoxsulluq, kədər, insanlarda ümütsüzlük, yaşlı insanların şəhərdə həmin öskürlərdə, alverna məşğul, küçələrində məşğul olması, narahatçılığı, şikət hiss olunur axı. Geyimlərdən bir şəhərin, bir ölkənin həyat tərzinin yaxşı oluğunu, pis oluğunu bilməkdən ötər, həmin xalqın geyim tərzinə baxırsan. Həmin şəhərin küçədən evlərinin pəncərlərinə, palqonlarına baxırsan ki, bunlar hansı şəraitdə yaşayırlar. Fərbat gündədirlər. Xüsusən də 44 illik müharibədən sonra bunlarda tamamilə ümüdsüzlük yaranıbdır. Köç alıb baş alıb gedir bu ölkədən. Cavanların sayı azalıbdır. Daha çox orta yaşlı nəsillərin sayı gözə çarpar. Belədir. Yəni mən gördüm də mən, ən təəccüblü doğru məsələlərdən biri də budur ki, ə, şəhərdə həmin o küçə alverlərinin çərçivəsində kimi görsəm yaxşıdır. Qaraqoylu evladlarını evladlarını itirmiş e, valideynlər küçəl verirlər və hətta o da şikayət elirlər ki, e, polis onun da qoymur yaşamğa. Yəni bax bu vəziyyətdir. Durum bu vəziyyətdir. Şəhər məhəlləmizə getdim, mən düşünürdüm yəqin ki, dəyişiklik olacaqdı. Amma getdim məhəlləmizə necə qoyub çıxmış, getmişliksə eyni vəziyyətdədir. E, demək, bir gün gül dəyişilləri var. Əlimlə əkdiyim o ağaclar sadəcə böyük böyükdü. Böyük bir ağac, qocaman ağac olubdu ki, yenə dəyişiklik mən onu gördüm ki, uşaq vaxtı əllərimlə qonşuya kömək edib, həmin ağacları, o, məsəl üçün, çinar ağaclarını, söyü ağaclarını əkmişdik biz. Hə, popidan o dəyişikliyi onu gördüm. Siz bir müddət ekoloji monitorinq mərkəzində də çalışmısınız. Azərbaycanın ekologiyası, yeraltı və yerüstü sərvətləri, faydalı qazıntıları barədə geniş təsəvvürə maliksiniz. Bu təcrübədən çıxış edərək qiymətləndirmə aparsanız, Qərbi Azərbaycanda Ermənlərin təbiətimizə vurduğu ziyanı, talançılığı necə təsvir edərdiniz? Çox acınacaqlar. Çox acınacaqlar. Çünki e, müəllim əlimdə kifayət qədər faktlar var idi. Mən çox araşdırmalar aparmışdım ki, Qarabağın o, o əraziləri hansılar ki, Ermənlilərin əlində işğal altında qalıbdır. Orda təbiətə çox böyük zərərlər vurulur. Həm o mədənlərin istismar məsələsi, o mədənlərdən çıxarılan tökülə o zəhərli maddələrin e, Qarabağ çayına axıdılmasıdır və oxtaki əraziləri aparıb lazım istifadə olubən ərazilərdə basdırılmasıdır. Digər tərəfdən ağacların 80 illik, 100 illik palıt ağaclarının kəsilməsi mən bununla bağlı çox geniş böyük bir material hazırladım film də hazırladım yaydım mən bunu ki necə Qarabağda Erməni əskərində Fransanın dəstəyi ilə və bir emalatxana açıbdır, emal yeri açıbdır və orada e, çənəklər hazırlayır. Həmin o bahalı palıt ağaclarından bahalı çənəklər hazırlayır. Rus bloqer gedirib ora və bunu çəkibdir. Gedir və onun qiymətlərini soruşur. Hansı şəhərlərə, hansı ölkələrə bax bu palıt ağaclarından kəsrilən e, təsəvvür edin ki, həmin e, süjetə baxsan adamın ürəyi ağrır ki, 80 özü də ifadə eləyik, 80 illik deyir biz meşələrin ağaclarını kəsirik burada palı ağaclarını, quruduruq, bu proseslər gedir. Ondan sonra bax bu çələngləri hazırlayır zəruridir. Satdığımız ölkələr Rusiya, Fransa, Amerika, e, daha, e, digər ölkələr, dövlətlər çox böyük bir dəyər ki, gəlirlər əldə edirdik. Deyir, bəs indi necə oldu? Deyir, e, şahsan deyir, o aktivistlərin yolu bağladıqdan sonra bizim ticarətimizdə, alverimizdə e, demək olar ki, çökübdür. Sonda həmin o rus bloqer qeyd edir ki, sizə arzu edirik ki, tezliklə həmin o blokada aradan qaldırılacaqdır. Yenidən sizin istehsalınız artacaqdır. Həqiqətən də olur, qiymətli çəllənglərdir. Bunu hər adam hazırlaya bilmir, amma düzdür ki, Fransanın dəstəyinə çox bahalı dəzgahlar alınıbdı və bu emanatxanaya verilibdi hədiyyə olunubdur və bunlar hamısı istehsal olunur, xüsusən də Fransa, Amerika və digər-digər ölkələr. Bunlar bahalı qiymətə satılır. Yəni bu artıq bir daha bir, mənim əlmə düşən bu ə, faktdan dərhal bir veriliş hazırladım və bunu yayımladım ki, baxın, görün ki, ə, biz səhv etməmişik. Biz yalan danışmamışıq. Bu da bir fakt. Görün Yəni bizi hər zaman beynəlxalq təşkilatlar e, günahlandırırdı ki, yersiz, qanunsuz ittihamlar irəli sürürsüz, təbiətə, ekologiyaya zərər vurulurlar, hani bəs onlar fərqli? Buyurun, bu da fakt. Hazırda tarixi torpaqlarımız uğrunda mübarizənin yeni mərhələsinə qədəm qoyulub. Qərbi Azərbaycan icması qaydış konsepsiyasından irəli gələrək mühüm tədbirlər həyata keçirir. Görülən işləri necə dəyərləndirirsiniz? Bununla bağlı mən cənab prezidentimizə çox böyük təşəkkürlər edirəm ə minnətdarlığımı bildirirəm uzun illər, yəni şəxsən mənim özümün uzun illər gözlədiyim bir proses baş verdi. Dəfələrlə mənim fəaliyyətim dövründə mən ə, dövlətə öz təkliflərimi göndərmişəm və dəfələrlə də həmişə xahiş edirdim ki, heç olmasa bir mərkəz açılsın. Heç olmasa bir soyuqurum, heç olmasa bir mərkəzi açılsın. Bununla bağlı ağsaqqallarımız da olubdur. Onların da təkliflərini nəzərə alaraq müraciətlərimiz olubdur, bəyanatlarımız olubdur. İstənilən, bax bu ə, proseslərdə iştirak etdiyim üçün 250-dən artıq tədbir konfransı keçitmişəm ki bax bütün o konfransların son nəticəsində dövlətimə bax hakimiyyətimə müraciət etmişəm ki heç olmasa gərb Azərbaycanlarla bağlı bir soyqırım mərkəzi yaransın. Heç olmasa gərb Azərbaycanlarla bir tarixi muzey yaransın. Bu bunları bizə bir ideya kimi, təklif kimi irəli sürən ağsaqqallarımız olublar. Çox təəssüflər onlar ki ə, onlar bunu yaşamadılar, görmədilər. Amma bütövlüklə bu proseslərin fonunda mən yenə də deyirəm, cənab prezidentimizə minnətdaram, təşəkkürlər edirəm bu icma kifayət qədər tanıdığım ziyalı insanlar var ki, həqiqətən də onların potensialı genişdir, böyükdür və çox geniş onların şəxsən onların təşəbbüsü və onların bacarığı sayəsindədir ki, bu qədəm böyük işlər görüldü. Bunun özü az bir məsələ deyil. Beynəxalq qurumlara, beynəxalq təşkilatlara bax bu müraciətlərdir. Bu baxımdan bütövlükdə bu icmada olan, o tanıdığım, tanımadığım o ziyalılar, o ağsaqqallar, o bu işin ə, hesab edək ki, canla başlayan həyata keçirdən onların bilik və bacarağına görə görülən bu işlərə görə mən onlara şəxsən təşəkkürümü bildirirəm. Studiyamıza gəldiyinizə görə təşəkkür edirik. Təşəkkürlər. Növbətiyə görə. Xatırladım ki, bugünkü müsahibimiz Elmə Araştırmalar İctimai Birliyinin sədri, hərbi-siyasi ekspert Telman Qasımov idi. Yolumuz Qərbi Azərbaycandadır.